Elə bir deyim var, suyun dəyəri quyu quruyunca aydın olar. Qubanlı İqırıq kəndinin sakinləri artıq 9 aydır ki, bu deyimin acı həqiqətini hər gün hiss edirlər. Məsələ burasındadır ki, kənddə 10 il öncə qazılan və 120 ailəni içməli su ilə təmin edən artizyan quruyub. Bununla da sakinlər aylardır içməli suya həsrət qalıblar. Köhnü artizyan var idi. Bu artizyanı vurmalı ilə 120 metr. Vurubla 180 metr cəmi, 79 metr. Qalan pulu da yiyiblər. Bu da gəldim və yiyən vaxt su qurudu. Gəldilər tezdəndən pul yığdı bu cəmaat 40 manatdan. Verdilər, gəl biraz qurdalandılar, cəmaatın pulu da getdi. Su da heç bir günü su bıraxılmadı. Su seyahat olmaz. Birini şu an məktəbə gidir, əlin yummalıdır, üzün yummalıdır. Pandemiya dövrüdür, bu xəstəliyim buldu. Bu saat ən çox suyun işlenen vaxtıdır. Yaş bu cemaat harına dolansın. Birinin pulu var getirir. Olmayan gelir konuşudan deyir bir vedir su var. Bunu isteyen adamlar var da yalan deyir. Bu fakt belədir. Aman bir günlük, üç günlük su olma. Su gelini ya verirəm, ya verirəm. İnsandır da. Var deyir verir. Yok deyir vermir. 9 ayda suyumuz yoktu. Eziyet çekirik. Çok eziyet çekirik. Yani bu mektebe giden var. Palçı olan da mesela bunun için su lazımdır. Seher doğru bu akşama kimi bu sudur. Su heyatdı, elə deyil mi? Su hamımıza lazım olan şeydir. İndi içməli suyu pulla aldıqlarını deyən şikayetçi sakinlər bildirir ki, bu maddi baxımdan onlara baha başa gəlir. Problemlə bağlı etdikləri müraciətləri isə nəticəsiz qalıb. Mən özüm 92 Qarabağ veteranıyam. Heç də pul alıram, heç yerdə işləmirəm. Mən ayda 30 manat su hardan verim? Qaza hardan verim? İşığı hardan verim? Dəfələrlə müraciət olunur bir icra hakimiyyətinə, Quba rayonu icra hakimiyyətinə. Gitmişik qabımla, baxan olmayıb. Bələdiyyəyə müraciət olunub, dəfələrlə pul yığılıb, kasıb cəmaatı da iş yeri yoxdur, dolanışıq yoxdur. Heç kim də baxmır, heç kəs də qəbul eləmir. Niyə görə? Bu 9 aydaki bir dənə dərdimizə çarə elə onu tapılmadı. Artizandı ki, uca vaxtını bitirib, qutarıb, gəlib bələdiyyənin xəbəri var, rayonun başçılarının xəbəri var, axır gəlib bir dərdimizə çarə eləyin yoxdur, biri deyin yoxdur. Biz özümüz də uzaqda deyilik, elə rayonun bir qırağı sayılır bura, İqırıq kəndi. Odur ki, baxan yoxdur dərdimizə, hamı hər yerə gedib şikayet eləyib, mən də onların elə bir vətəndaşı bildim, axır. Olan yoxdur da, gəlin bir baxan yoxdur. Sakinlərin problemi ilə bağlı İqırıq kəndinin də tabi olduğu Alekseyevka bələdiyyəsinə müraciət etdik. Bələdiyyə sədrinin mavini Beybut Məmmədov bildirdi ki, yaranan çətinlik hava şəraitinin həddindən artıq quraq keçməsi ilə bağlıdır. Bununla belə yeni artizyanın qazılması üçün Azərsu Açıq Səhmdar Cəmiyyətinə müraciət olunub. Deməli, istifadədə olan quyu havaların quraqlıq keçməsinə əlaqədar su azdır, çox azı çıxmır, daha doğrusu yoxdur. Bununla əlaqədar biz rayon icra hakimiyyətinə məlumat verdi. Çox hörmətli başçımız Zeydin müəllim mütəxəssisləri dəvət elədi və mütəxəssislər baxış keçirdikdə bildi ki, həmin quyuda su yoxdur. Sonra bu dəqiqədə cənab başçımız o işlə məşğuldur və Azərsuya məsələ qaldırılıb. Azərsu Açıq Səhmdar Cəmiyyəti bizə bildirib ki, yaxın vaxtlarda həmin işlə məşğul olacaq və onun suyla təmin olunmasını işlə məşğul olacaqlar. Belə deyirlər ki, sonuncu ölən ümidlərdir. Lakin İqırıq sakinlərinin ümidləri hələ ölməyib və yeganə ümid yerləri indi Azərsudur. İnanırıq ki, Azərsu Açıq Səhmdar Cəmiyyəti tezliklə onların dağa dönən su problemini həll edəcək və sakinlər aydınlığa çıxacaq. Axı su həm də aydınlıqdır.